Sabaha saxlamadan hərbi jurnalistika, müharibə jurnalistə nələri diktə edir? Bu suala cavab axtarırıq. Elə studiyamızdakı həmkarlarımızla söhbətə başlayırıq. Qonağımız İctimai Televiziyanın əməkdaşı Sərvər Abdullayeva. İlk sualımızı ünvanlayacaq ki, günün xəbərini hazırlamaq, məhz cəbhədən hazırlamaq necədir? Salamlayıram hər kəsi. Günün xəbərini məhz cəbhədən hazırlamaq əslində həm də Azərbaycan ordusunun uğurlu əks həmlə əməliyyatları dövründə hazırlamaq əlbəttə ki, qürur verici bir haldır. Amma təbii ki, bunun çətin tərəfləri də var. Çətin tərəflərin birini, məncə, nümunə çəksəm, aydın olar. Yəni, Ermənistan kimi bir düşməni olan ölkənin cəbhə bölgəsində reportaj hazırlayan müxbiri üçün bu çətindir. Çünki dayanmadan mülki əhaliyə, mülki obyektlərə atəş açan bir ölkədən danışırıq, bir işğalçı ölkədən danışırıq. Və dünya nümunəsində biz bunu görürük ki, media, xüsusilə də hərbi jurnalistlər cəbhə boyu ərazilərdə, ümumiyyətlə, müharibə gedən ərazilərə girib rahatlıqla materiallarını hazırlaya bilirlər. Təbii ki, onlar üçün təhlükə də hər zaman var, sığortalanmayıblar. Amma Azərbaycan reallığında və işğalçı bir ölkə ilə, belə deyək, mübarizə reallığında götürəndə bizim jurnalistlər üçün çox çətin idi. Amma onu deyim ki, çox qürur verici idi və heç bir zaman öz adıma və öz, belə deyək, ezam olmuş əməkdaşlarımızın adından rahatlıqla deyə bilərəm ki, bizim üçün bu xüsusi zövq verirdi bu materialları hazırlamaq, oradakı insanlarla görüşmək, xüsusi reportajlar hazırlamaq, canlı bağlantıları qoşulmaq və xüsusən də insanların, hansı ki, cəbhə boyu ərazilərdə yaşayan əhalimiz var və mülki əhali baxmayaraq ki, düşmən dayanmadan top atəşinə tuturdu, mərmi atəşinə tuturdu, mülki infrastruktura ziyan dəyirdi. Bizə yaxınlaşaraq o əhval ruhiyyəni ötürürdülər bizə, ordumuza olan dəstəyi bildirirdilər, nümayiş etdirirdilər, küçələrdə bayraqlar. Hətta biz Bərdə şəhərini düşmən artilleriya atəşinə tutanda, hansı ki Bərdə şəhərində heç bir hərbi obyektimiz yerləşmir, Müdafiə Nazirliyinə məxsus heç bir hərbi strateji belə deyə obyekt yerləşmir. Mülki əhalinin yaşadığı ərazi idi, şəhərin mərkəzi idi. Biz oradan bağlantılar eləyəndə, çəkilişlər eləyəndə hətta orta məktəb uşaqları bizə yaxınlaşaraq israr edirlər ki, bizdən müsahibələr alın, biz göstərək Erməniyə ki, indicə vurublar bərdən, amma biz yenə də buradayıq, biz qaçmırıq. Söhbət az yaşlılardan gedir. Yəni, uşaqlar belə təşəbbüsdə bulunur. Bəli, bu kimi amillər əlbəttə ki, həm də dayanmadan Azərbaycan ordusunun o rəşadət xəbərləri ki, gəlirdi, uğurları gəlirdi, bizi ruhlandırırdı. Yəni, ön cəbhədə düşmənlə mübarizənin getdiyi həmin nöqtələrə daxil ola bilməsək də müəyyən təhlükəsizlik səbəblərinə və həm öz təhlükəsizliyimizə, həm də əsgərlərimizin təhlükəsizliyinə görə. Amma müşahidə apardığımız, çəkiliş apardığımız ərazilərdəki o ruh yüksəkliyini görmək dayanmadan çalışmaq əzmi verirdi. Belə.